elə bitdi qəmin ağılı. Sana lay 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 lay. Neyni mey dərd hekayəti. Yerlərim qayıdır aballa yurt yeri. Dedi ay atarla sönəm o yad yeynam balayı. Elə bulaq sərinliyi sönə lay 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 lay. Abala yafala yafala dağ əzəməti. Min cürə yaraşıq yurt yeri. Dedi aya bülbül sönəm aya bir gül balayı. Bəli, əzizlərim, bu şeiri də bizim hörmətli şairimiz Zahid Muxtar Kəlbəcərə gəldiyimi bilib, yol üstü mənə təqdim elədi. Allah Zahid Muxtara da can sağlığı versin, sağ adamam oğlu. Çünki mən Zahid müəllimin telefonuna zəng vurdum, dedim, ay Zahid müəllim, 30 il bundan öncə yana-yana deyirdin ki, elsiz sarı yerin ağısı gəlir. Amma indi də 50 sarı yerin çağrısı gəlir. El deyib çağırır. Bəs indi nə deyirsən? Bax, həmən bu şeiri orada mənə təqdim elədi ki, elə mən də bunu deyirəm, aşıq yaşar. Get sən də yurdunuzda deyirəm. Sağ ol, mamalı, sağ ol. Qəm nağılı, dərd hekayəti. Ellərim qayıdıb, yurt yerindədir. Qulaq sərinliyi, dağ əzəməti, min cürə yaraşıq yurt yerindədir. Otuz il həsrətdə çürütdü ömrü. Otuz il qurbətdə çürütdü ömrü. Otuz il dəhşətdə çürütdü ömrü. Nicata çatmışıq. Yurt yerindədir. Sağ ol, mamam, sağ ol. Belə Zahid Muxtar neynim? Sönə lay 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 lay. Abala yabala uşaq kimin oy sevindi, sevindi. Elə bil dünyası oy yaradı. İndi qədərdi alım mən qaday qalım. Elə düşmən dağı düxdü balalay lalay.
Ay zalim, ay zalim şəhər kəndi. İtməyibdi belə. Aylın ışıq yurtu yeri. Dedi ya bülbül, kanama ya bir gül, balama ya bülbül sonay. Zahid Muxtar uşaq kimi sevindi, elə bil dünyası yaranı vindi. Düşmən dağıdıbdı şəhəri, kəndi, amma itməyibdi nur, işıq, yurt yerindədir.